Salam, hörmətli izləyicilər, kanalımızın abunəçiləri, Zeniqadayıq bu günləri biz. Və Zeniqada çox maraqlı qarşı durmanın şahidi olacaq bu günləri. Löşbatan komandası, Qaradağ təmsilçisi, qırmızı ağ geyimdədir komanda və onun rəqibi, turnir cədvəlində çox yaxın izlədiyi Əhmədli komandasıdır, Göygil Əhmədli komandası. Bəli, dediyim kimi turnir cədvəlində komandalar çox yaxın mövqeydədirlər. İkinci, üçüncü yerləri bölüşdürür səhvəmsi komandalar. Və bu oyunda udan tərəf demək olar ki, ikinci yerə keçəcək. Və keçək yavaş-yavaş, öz mövqeyimizi tutaq. İki komanda polnu, Bayvoy gəlib bu oyuna çox ciddi yaxşıblar. Gördüyünüz kimi, heç kim bu günləri ikinci heyətlə, zadla, madla gəlməyib. Bu oyunda 3 xal çox vacibdir. Və nəzərə alsaq ki, Apokalipsin oyunda Lyon komandası məğlub oldu. Bəli, bir Əhmədli komandası, o birisi Əhmədli komandasına şans verdi ki, Çempion olmadan şans saxladı. Və komandalar meydança daha kimdə gəlsin və oyunda başlayacaq. Haşim ana, çarın gəlsin də. Haşim ana, kim? Prekur vaxtı deyil axı. Komandalar, Razminka, Mazminka edir gördüğünüz kimi. Hakim de geldi. Oy. Bəli, bildiyiniz kimi bu oyundan qabaqki oyunda 6-5 hesabıyla Apokalipsis oyunun son saniyələrinə əlavə olmuş dəqiqələrin son saniyələrində oyunu çevirdi və oyunda Lyon'da çempionluğu, həm bu, əgər hesab elə bitsəydi, qalib gəlsəydi, Lyon çempionluğu rəsmiləşdirəcəkdi. Birinciliyi, daha doğrusu çempionluq deməyə, birinciliyi rəsmiləşdirəcəkdi. Amma ki, Əhmədli komandası Apokalips buna imkan vermədi və bununla da OBC komandaya, OBC Əhmədli komandasından şans yaratdı ki, çempionluğa elə də oynamağa şansı qalsın. Bəli, Kamal Heytisi danışırıyım. Bugün Əlikbata komandasında qapıda Elvindir. Müdafiədə Abdullah ilə Aris oynuyoruz. Hücumda da ki, yəqin Abdullayev Samir, Məmmədov Samir və Emin 9 nömrə oyuncu oynayacaq. Zamində də bugünləri Məmmədov Elvin var Əlikbata komandasında. Əhmədli komandasının heyəti ilə sizi danış edeyim. Qapıda bu günləri Cavitdir. Müdafiədə komandanın kapitanı Fətullayev Fərid, Baxır və Əzov Azərdir. Hücumda da ki, Ülfətlə. Oy. Qapçıyız, Əcdaha. Cavit əyəl oynadı, qapçıyız, möhtəşəm aylı. Hücumda Ülfətlə Mənsur oynayır bu günləri. Əhmədli komandasının heyətində. Aris. Bugünkü oyunun əhəmiyyəti çox böyükdür. Bildiyimə görə komandaları ikisi də yaxın mövqeylərdədir. Yaxın mövqeyə və ona görə də
İkinci, üçüncü yerlere bölüşe səfirəmsə, bu oyun əhəmiyyəti çox böyükdür. Udan, udan tərəf, udan tərəf obüs tərəfi qabaqlayıb. Oy, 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 oy. Qabaqlayıb keçəcək. Lökbatan olsa bildiyimə görə Lökbatan bu oyunu tutsa. Onda ikinci yerə Lökbatan çıxacaq. Əhmədli üçə düşəcək. Səhv eləmirəmsə. Və bu günlər bizimlə Tacı Camalov da buradadır. Milli ordunun üzvü də buradadır. Oyunu izləyir. Şərəf Camalovun qardaşıdır. İyi, Məmmədov. Qəşəy Məmmədov. El oynadı orada Məmmədov. Oy, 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 oy. Az qala, az qala səhvə yol verəcəklər. Məmmədov burada. Hesab aça bilər Lökbatan komandasında. Cavid baxır, görür kim var. Bağır. Qəşət çıxdılar, bağır. Emin. Emin qəşət, rəkətlər Emin. Baxır arxaya oynadı. Səhv yarı baş burada. Mənsur. Mənsur çıxır, zərbə mövqeyini Elvin. Yaxşı oynadı. Abdullah topu risk eləmədi, çıxartdı. Uzaqlaşdı topu. Bağır. Bağır özü. İdəlliyir, pasını ötürdü. Lüfət. Qabaqda ki, davamı yoxdur. Sağa, Azər. Bağır. Bağır deyir, top istəmək lazımdır. Harası top istəyin. Cavid. Pressing var. Bəli, həmişə kimi Lökbatan komandası pressinglə istifadə edir. Bağır. İyi. Fəridin. Oy, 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 oy. Emin. Emin yaxşı oynadı burada Məmmədov. Emin. Okkay veriyor Emin. Fərid. Rüfət arxaya oynuyor, bağır. Ülfət sol cinahda özü rəlliyir. Komanda yollaşın tapdı Azər. Oxaro şqaşı bıraxdı. Azər. Yax. Ülfət bağırla oynadı. Bağır. Davamını axtarır. Hücumun davamını axtarır. Qəşək düşünülmüşdü. Ama top keçmədi oradan. Məmmədov, Samir gedir mərkəzə, Məhəmməd Abdullayev. Abdullayeva qarşı iki oyuncu birdən. Kim vuracaq burada Emin? Zərbəsi. Fərid. Mərkəzdə oynuyor. Bağı. Fərid. Ülfət. Ülfət özü irəliyir. Abdullayev yaxşı oynadı burada. Abdullayev təkdi. Gedir. Yox, gedə bilmir. Və bu günlərim Əhmədli komandasının çoxdur, çalandı fanatları, baleşikləri. Bir dənə də fanatı da çəkək. Cəllabaddan hər dəfə gəlir. Bəli, Muradın arxasında da gizlənib. Görmək olmur. Babayev Murad. Texi Babayev bəli, Texi Babayev. Texi Babayev əsas fanatıdır. Hər oyuna Cəllabaddan gəlir. Lənkərandan Cəllabaddan gəlir. Oyuna baxıb qayıdır. Çox qəşək. Fanatdır, çox yaxşı fanatdır. Sadaqətli yalan. Fanatdır. Öz qamana çox sadaqətli fanatdır. Bağır. Hesab elə açılmayıb. 0-0-dır. Bağır özü irəliyir. Azər. Cız elədi biraz yüngül var. Oy, xaroş, qəşək. Tabanskoy bir paslar gelir. Ülfət arxaya oynayır. Azər. Oy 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 oy. Səhvə yol verəcəkdi. Az qala. Oy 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 oy. Top qapı.
Direyənə deyib, deyib, oy qapçıya sonra təzələn bir də. Bəxtən top qapıya daxil olmadı, qapçı top tutdu. Yaxşı tutardılar. Bağı. Çox rahat çıxdı oradan Azər. Hoppa, Ülfətə qəşəb, rötörümə. Ooo. Və texnar oyunçudur, bildiyiniz kimi Ülfət. Texnar oyunçudur. Mənsur, görə qapıya vuracağımı yoxsa nə? Qapıya vurdu və Elvin. Burada yaxşı idi, görək. Şu zərbəsindən istifadə edə biləcəkmi? Əhməd komandası. Yox, istifadə edə bilmədi. Emin qontada gedir. Emin təkdir, üstürət yığır. Yox, bağırır. Vaxtında, vaxtında qavanı kəsdi. Emin, xətta, xətta. Elvin sol cinaha Arizdan oynuyor. Arizdan Gülün Trisonski bir zərbədə pas edə tam tuta bilmədim. Mehmet Asamir arxaya oynuyor. Ariz zərbəsi belə yerlə belə qəşə zərbə gedir yaxşı belə. Azər sağ cinaha Ülfət. Mərkəzdə oynadı burada. Fərid topu yanına qaytardı Mehmet Asamir. Samir çık, Samir çık. Barba gelir, Samir'de top yok. Ve bildiğiniz gibi bu son iki oyun çok prinsipal oyunlardı. Çok prinsipal oyunlardı. Apokalips Lyon karşı durması. Apokalips kaması. Gelevesiyle bitti. Bu iki oyunda da ve Lyon birinciliyin rəsməşdirə bilmədi. Turnirin birinciliyin rəsməşdirə bilmədi. Liqanın çempionluğu mü? Deyək, Mənsur. Oy, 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 yaxşı qutardılar belə. Əl oynadı Abdullah. Zaşda da yaxşı oynadı. Direk komandan qapçısın. Sigortaladı. Burada bağır. Topu itirdi. Aris. Uzun ötürməyimin topu saxladı. Axtarır komanda yollaşlarını kimə deyir oynayım. Pasını da verdi Abdullayev. Kimə? Burada heç kim yoxdur. Ülfət mərkəzə Mənsur. Bağırda top sol cinahda düşür bağır. Tez mövqeyini dəyişir, tez mövqeyini. Qəşə tabanız qoy. Amma kişi alınmadı. Əla bir yarı pas Məmmədov. Yox, Cavit. Cavit bir topa çıxdı və topa yeləndi. Fətullayev. Ülvi. Ülvi deyim, bəhli Ülfət bağışdı. Ülvi deyiləm, I'm sorry. I am sorry. Sorry, I am. Bağırov. Bağırov, nədir? Bu avucu, məmci. Başım var, göğsücü bir error verir. Biraz bir tıkkaca, bir tıkkaca beynim var idi. Bir tıkkaca beynim vardı da ki getdi ki. O da error verdi. İyi, bağır, qəşəli Mənsur. Oy, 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 az qala, az qala. Mənsur burada hesab açacaqdı. Yaxşı qutardılar, yaxşı qutardılar. Lök batan istər, qaradaq istər. Oy, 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 mən budur, mən bunu deyirdim mən. Birdən-birə reski Samir Məmmədovu peyda olur. Tüm müdafiəçilərin arxasında və qapçı üzbəyə üz qalar bu momentdən istifadə edərək qapçıları topu riskə atır. Hansısa bir standart vəziyyətdən Emin altı başladı. Abdullayev arxıya. Oy, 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 oy. Abdullah. Kimə burada? Eşim yoxdur. Bağır. Dəşdi. Və səhvə yol verədi Abdullayev. Matsibə, Matsibə. Zərbətçisi qapıdır. Qafetri köməyinə gəldi komandanın. Eminin zərbəsi bloklandı. Məmmədov. Baxır Məmmədov deyək, kimin oynayım, arxaya oynayır. Elvinlə oynadı, Elvin baxacaq. Uzun bir ötürməklədi.
Az qala. Yaxşı qurtardı. Cavid hər şey yaxşı. Yoluna qoydu burada. Bağır. Sağ cinahla qəşəb bir ötürmə, amma Mənsur topu saxlaya bilmir. Və top Löşbədən komanda keçir. Abdullah. Gel uzun ötürmələr. Ancaq bugün oynayır komanda. Uzun ötürmələrlə və kontratakalara üstünü verir. Evet, söyleydi top. Emin. Şez, rübe burada. Rüfet. Oy oy oy, topa çattı Məmmədov. Bildiğiniz kimi turnirin bombardiridir Məmmədov. Çıx. Və sarı kart Abdullayev Samirə verildi. Və Abdullayev Samirə sarı kart verildi. Və belə çəkə bilərik istəsəz. Daha geniş abzor var onda. Kostumda oyuncu çox xırda düşür. Get, özün get, düz get, get. Azər. Bağırdan oynuyor, bağır. Ötürülməsi burada mərkəzdə. Topuqla mübarizə gedir və təhlükəli oyun var idi. Oy. Çox təhlükəli idi. Məsur. Ülfət, zərbəsi burada. Abdullayev topdaydı. Ülfət, top dirilir. Məmmədov gedəcək özü. Emin oynayır, Emin. Zərbə mövqəyə çıxa bilər, zərbəsi. Bağır, yaxşı oynadı burada. Bağır özü irəliyir. Mərkəzdən gedir və pası keçə bir pasaya. Mənsura yaxşı bir pasaydı. Kontratak olacaq Abdullayev. Bir daha Abdullayev özü, zərbəsi yox. Ülfət. Başı oynadı burada Azər Əzizov. Azər. Bağır. Hələ ki Texi Babayev meydana çıxır. Daxil olmayıb. Çünki Texi Babayev də meydana daxil olsa hələ oyunda çox şey dəyişə bilər. Nişat meydana çıxır daxil oldu. Azər. Ülfət. Mansur, noyda Mansur. Mansur mövqe. Oy. Babatinski bir zərbə. Babatinski bir zərbə idi. Şeymin topu qəbul elədi. Oynamaq lazımdı. Nişat. Komanda yolaşı sigortalı. Out olacaq. Lüqvidan komandası out'u başlayır. Oy. Kim var idi burada? Heç kim. Ülfət. Sol cinahla. Azər. Oy xaruş. Hilə yer bir zərbə idi. Rəqib gözləmir əlbəttə ki. Niye ben ne garım? Ben neyim? Ben neyim ne garım? İyi. Emin TB'den çıkabilir burada. Yok. Kapçıyız. Yaxşı oynadı.
El oyunda kapçı ist. Abdullayev. Abdullah. Abdullah özü irəli yer. Pasa da verdi. Evet, çox cırışma oyun gedir. Hesab 1-1'dir. Baş hesab 0-0'dir. Baş gedir bir şeydir. Biraz başım kalmış, da getdi. Nişat. Göylere. Hesab 0-0'dir. Hesab açılmıyor. Çox gergin oyuna şahidik. Apokalips Lyon oyuna fərqli olarak bu oyunda məhsulları yoxdur. Ümumiyyətcə, hansısa bir güclü məhsulları yoxdur. O oyunda 11 gol olmuşdu. Bu oyunda rəkit hesab da açılmayıb. Haris. Haris. Arxı oynuyor. Ülfət, Ülfət gedir özü. Pasında verdi Ülfət. İyi, Mansur. Oy, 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 oy. Az qala, az qala Mansur. Hesabı açmasaydı ama bu sefer yenə də bəxt Löşbıda kamalası tərəfində idi. Yox, Nişad imkan vermədi. Topun keçməyinə Azər. Azər baxır görə kim var, kim yox. Komanda yoldaşlarına Dalini bir pas bıra. Arxıya bağırdan oynadılar. Nişad. Sağa Ülfətdən oynadılar. Ülfət orada keçmək istəyirdi. Əli oyuna işarə var. Bağır. Vaxtında çatdırdı. Haris. Abdullayev. Arxıya oynuyor. Və ümumiyyətcə bildiyiniz kimi Löşbatanın hələ Lyonla da oyunu var. Lyon Löşbatana uduzsa misal üçün lap gəlizləşir onda vəziyyət. Vəziyyət lap gəlizləşir. Oy, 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 gol, bəli, Əhmədi komandası hesabı açır. Nişat. Bu oyunda Əhmədi komandasına mütləq şəkildə qələbə lazımdır. Ümumiyyətlə, tək bu oyunda yox, ümumiyyətlə, bütün oyunlarda qələbə lazımdır ki, çempion olmaq üçün Lyon komandasını uduzmağını və özlərin ancaq qalib gəlməyini Və özlərin ancaq qalib gəlməyini istəməlidir komanda. Bu halda Əhmədi komandası çempion ola bilər. Yəni bu liqa C liqasının qalibi ola bilər. Abdullayev. Yox. Hesab açılıb, Nişad Əhmədi komandası önə çıxardır. Cavit yaxşı oynadı, kontratak ola bilər Azər. Ülfət. Bağırdan oynadı, mərkəzə, sağa Nişad. Tam bitməyə təxminən 2, maksimum 3 dəqiqə vaxt qalar, ya qalmaz. Şəhər zərbə Mansurdan gəldi. 200 zərbəsi olacaq. Nişad başlayır. İyi. Oy, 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 az qala. Az qala burada. Elvin səhvə yol verəcəkdi. Haris topdan çox qabağa düşdü. Fasonun arxası ötürmüşdü. Azər. Sol cinaha. Bağırdan oynayır mərkəz Ülfət. Tək qasaniyə getdilər. Və top çıxmışdı. Emin. Top trilli Azər, Əzizov. Zərbəsi Azərin ama
Pressing var. Bir de timing bitmeyene dedim şimdi. Az vaxt qalıb. Biraz Röşmədan komandası deyib ki, qoldan sonra Yüngül Varis sınıxdı. Amma məncə ehtiyac yoxdur. Komanda tam bayvoydu və istənən halda istənən vaxta hesabı bərabərləşdirə bilər. Həs olur ki, buna istək olsun, Emin. Arxaya oynayır Abdullayev. Zərbəsi Abdullayevin gedək. Qapıdan başlayacaq Əhməd komandası görüş Çavit Bağır'a koştu. Arayacak şu anda burada. Çavit Bağır'dan oynuyor Bağır. Axtarır kamalı yollaşların. Məcbur da arxı yönsün. Qabaqda davamiyyət yox koyuyor. Do. Oy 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 səhvə bak səhvə. İyi. Ay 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 ay. Az qala hesab bərabərləşəcəkdi. Əhməd komandasının oyunçuları biz burada. Yüngül Vali də olsa səhvə yol verdilər. Mənsur. İyi. Mənsur. Oy ay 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 ay. Az qala, az qala Mənsur burada. İkinci qolu. İkinci qolu vuracaqdı. İşad. Oldu. İkinci top vermiyorlar. Top götür oradan Eyüp. Direkt top düştü oraya. Geçsin götürsünler. Oradan gelip getirince vaxt gelir. Ve top. Yüzde ve deyirəm ki, bak o kardeş. Bu oranın setkalarının zahmet olması düzeldi. Ama yine de bu stadionda böyle şeyler bakan yoktu. Cüzi bir şey olmaya çara bir. Abdullayev. Haris. Emin. Abdullayev sağa oynadı burada. Keçdi Azər. Azər antik var. Nərə kətlər. Out. Və deyilər ki out olacaq. Və out da oldu. Və centimen sayağı rəqibə ötürdü topu. Abdullayev. Emin. Elvin. Uzun bir ötürümü burada yok. Topu açıda bilmedi. Abdullah. Bağır. Ve time neyse bitmek bilmir. Deyse ben biraz sağdım. Səhv düzdür. Mende 28-ci 29-cu dəqiqə gedir. Mende biraz yakın ki tez başlamışdım çəkilişə və ona görə də fərqi var. Və birinci hissə bitdi, birinci hissə bitdi. Yaxınlaşaq, yaxınlaşaq. Yaxınlaşaq, Əhməd komandasına görə nə fikirləşir, nə düşünür. Ümumiyyətcə, fikri nədir, fikri nədir komandanın. Fikri nədir komandanın, bağır, nə fikirləşsin, bağır. Sizcə katastrofa. Elə. Siz nə fikirləşirsiniz Fətullah? Mən razıyam. Olanlar razı, siz nə fikirləşirsiniz? Yaxşı olar inşallah. Yaxşı olar inşallah. Texi Babayev görsənmir, Texi Babayev görsənmir. Ülfət Ətər də vəziyyət. Siz nasıl yəqin ki, yoxsa yox? Texi Babayev, Texi Babayev. Siz nə fikirləşirsiniz? Oynamırsınız, niyə oynamırsınız? Oynayamadım, maşallah. Ya, sizə ehtiyac yoxsa? Səs verilir, oynayacaq. Səs verilir, oynayacaq. Bəli, bu günləri Cəlləbatdan biri başa gələn Baleşik Falat da buradadır. Bəyə bizimlədir bu. Salam, salam, salam. Əhmədi Kamasının fanatı buradadır. Sadiq fanatı. Və
Ve milli ordumuzun gururu burada da. Tadı Camalov. Yes. Camalov. Yes. Tadı Camalov. Burada da Şərəf fan klubu rəhbəri. Yaxınlaşaq, yaxınlaşaq. Emin müəllim, nə fikirləşsin Emin müəllim? Bu da sız yoxsa yox? İnşallah yaxşı. İnşallah Emindir, yaxşı olacaq. Ariz bəy. Ariz bəy, niyə belədir? Niyə belədir? Niyə uzursuz? Nə məsələdir? Nə sağlamır? Nə sağlamır oyun? Abdullah da fikirləşir, oyun alınmır. 5-ci günü, 5-ci günü, 5-ci günü. Bədi, yiyib içmək günüdür. Ermin, nə fikirləşsin Emin, nə fikirləşsin? Emin, heç də fikirləşmir. Abdullayev, nə ol fikir, hə? Niyə vuramışsən? Niyə vuramışsın Abdullayev? Qafçı namaz qılıb gəlir. Qafçılıya namaz qılıb gəlib belə, qafçılıya namaz qılıb gəlir. Xoşum gəldi, xoşum gəldi. Məmmədov, sən niyə vuramışsın, Məmmədov? İnşallah, indi vuracam, ikinci zamanı. İnşallah, inşallah. İnşallah. Like verin, abunə olun, paylaşın. İkinci zamanı keçirib, bir dəqiqə fasiləsi olan yenə birik deyik. Gözlə. Bəli, hörmətli izləyicilər, qalabız abunəçilərim. İkinci hissəyə başladıq. Riski başladıq, gözləyən olmalı. Birinci hissədən sonra hesab. Hesab 1-0-dır. Hesab 1-0-dır. Göçmadan komandasının xeyir nədir? Ey bağışlayın, Əhmədi komandası xeyir nədir? Yeganə qolun müəllifi Nişat. Bəli, Nişatdır. Bağır, bağır özü. Gedir oradan iyi. Emin gol. Ve hesab bərabərləşdi ikinci hissədə. O ikinci hissə başlayan kimi hesab bərabərləşdi. Qolun müəllifi Emin olur. Emin olur qolun müəllifi. 1-1 oldu hesab. Düşmədən komandası bu qolla demək istəyir ki, biz hələ ikinci planla oynamaq fikrimiz yoxdur. Və Murad bəy meydançıya daxil olub. Texi Babayev. Texi Babayev, Füzə Murad. Elvindən uzun burada. Törümə burada Emin topa çatdı. Emin baxır komanda yollaşlarını axtarır. Yox. Abdullayev. Altı başladı Emin. Zərbəsi gedək. Nişat. Texi Babayev. Texi Babayev özü baxır, bası da verdi. 200 zərbəsi olacaq. 200 zərbəsi olacaq. Bağır. Texi. Mansur. Mansur. İyi. Oy, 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 oy. Qəşəf, kəşilmişdi. Oy, yavaş, yavaş, yavaş. Emin. Gol, bəli, gol. Gol. Kim idi qolu vuran? Hakimə deyə, hakimə. Emin. Emin. 2-1 oldu hesab. 2-1 oldu hesab, belə 2-1 oldu. Hesab 2-1 oldu Eminin qolundan sonra dubl elədi Emin. İkinci taym başlar başlamaz. Emin ayağı açıldı gördüyünüz kimi. Ariz. Ariz özü sağcına Emin. Abdullayev, Emin, Mansur, Bağır, Şahbazov Bağır, komanda əsas oyunçularından biridir. Texi, Texinin zərbəsi göylərə. Top rekaşetdən getdi göylərə. 200-dən zərbə olacaq. Abdullayev. Oy, oy, oy. Emin. Məmmədov. Arxıya oynadı. Qafçı es yerində Cavid. Nişat. Fon. Və follar 5-3-dür ki, 6-cı follu eləyərsə,
Əməli komandası onunla bu halda. Löş batan istər. Qaradağ istər belə. Qaradağ istər. Yəqin ki, 10 metrəni vuracaq. 10 metrədə çox güman ki, gol ola bilər. Bəli, göylərə Emin. Bağır özü. Bağır. Gedir. Qəşəkdə gedir. 3-cüdən dərəb alacaq. Bəli, Əhməd komandası səbəti 2 uduzu var fikrində deyil. Komanda qalibiyyət oynayır. 3 xal lazımdır. Ki çempionluq yarışmasın davam eləsin. Hər oyun 3 xal lazımdır. Hər oyun Əhmədi komandası 3 xal lazımdır. Ki çempionluq yarışmasın davam eləsin axıra kimi. İkinci yerlə kifayətlənmək istəmir. Komanda Mənsur qol. Bəli, bravo Mənsur, bravo. Möhtəşəm oynadı. Hesab bərabərə şişir. 2-2 Mənsurun qolundan sonra. Bravo Mənsur. El oynayır oyuncu. Sözümə qüvvət. Qolu vurdu, hesabla bərabər işlədi. Şahbazov. Qol, bəli, Şahbazovdan da qol. Şahbazov bağır. 3-2, 1 dəqiqə ərzində, bəlkə 30 saniyə ərzində. Hesab Əhmədi komandası xeyinə dəyişir. 3-2. Əhmədi komandası çempionluğa. Oyunu davam etdiririk deyir. Biz yəni bu oyunu verən deyirik. Biz bu oyunda mütləq şəkildə qalib gəlmək üçün xalımızı almalıyıq. Azər. Masur. Solcuna Hatik Babayev. Babayev gedir. Babayevdən interesanski hərəkətlər. Elvin yaxşı oynadı. Burada Strazda atdı topu bağır. Topa birinci yerləndi. Səhv bir bazı Kondradak Abdullayev. Oy. Mansur başı ilə yerdə oynadı. Yerə yıxıldığı vəziyyətdə Mansur. Babayev. Texi. Nişat özü gedəcək. Emin. Otrelli. Nişat sol cinaha. Texi Babayev 3 nəfərdir. Texi. Elvin yaxşı oynadı. Bir daha da iyi. Bəli, əməlli başdı. Yatıblar rəqibin qarşısında əməlli uşaqları. Azər altı başlayacaq. Bağı. Nişat. Elvin yerində. Samir Abdullayev. Tız elədi. Top dəyətirildi və fol. Və 5-4 olu xollar. Bak kimdir fitdən vurasın. Bir ya kimdir fitdən vurasın. Tələsmə heç fitdən vur. Bağır. Bağır bu yüzdə cərimə zərbəsi yerinə yetirə bilər. Mən də haradaydı o bəxt ki onu gətirin mənə çay verələr. Haradaydı mən də o bəxt. Azər. Tixi. Mansur. Qarşıda daha bir qol gəldi Mansurdan. Dubl eləyir Mansur bu oyunda. Bravo Mansur. Alqışlar sizin vanzadır. Hesabda 2 fərq çoxalır. 2 topa satır. 4-2. Mansurun qolundan sonra 4-2. Hesab orada 4-2. Və Əhmədi komandasının üstünlüyü bu oyunda. Bəlkir verəyək. Qələbəyə oynayır. Komanda birbaşa qələbəyə oynayır. Nişat. Zərbə Selvin yerindədir. Əl oynadı. Ay, inspektor. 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 Birinci. Bravo. 4-4.
ne gol idi böyle, bu ne gol idi? Nişat'tan geldi bu gol. Kapı direğe değerek kayıttı top ve kapçıya deyip top mid kapıya daxil oldu. Ela bir gol Nişat'tan, bravo, bravo Nişat. Hesap 5-2 olur, 5-2. Hesap 5-2 olur. Üstünlüğü arttı, üstünlüğü arttı. Əhmədi kamansı üstünlüğü son 3 dəqiqədə arttı. Son 3 dəqiqədə arttı. 2-1 məlub durumdan komanda 5-2 üstün durumuna keçdi. İyi. Texi Babayev. Gol, daha bir gol. Yala. Texi Babayev. Bəli, Texi Babayev. Texi Babayev. Texi Babayev. Murad, Sıca Murad. Əla oynadı. Əla, bravo. Ərəş Batan komandası 6-2 hesab. Ruhdan düşdü komanda. Ruhdan təmiz düşdü. Ruhdan təmiz düşdü. 4 top. 4 top. Məğlub durumdadır. 4 top. Fərqi ilə məğlub durumdadır. Komanda Cavit. Cavit mərkəzdə oynayır Masur. Azər. Bu günlər Telmanı yoxdur. Ərəş Batan komandasının qapısında. Zaten Telman da qapıda durur. Mansur gedir. Mansurun zərbəsi. Bu səfər qeydəq oldu. Abdullayev. Qəşək keçdi. Xaroş, xaroş. Yaxşı zərbə idi Abdullayev. Amma qola kifayət qədər deyildi. Ülfət, Ülfət. Mansur. David, Azər. Əla bir daban skoy görsənirdi ama ünvanına top çatmadı. Məmmədov, Məmmədov ki qabaqda top ala bilmir, məcburdur arxaya çəkilsin. Məmmədov Elvin Lökbətən komandasına meydançaya daxil olub. Kimisə əvəz eləyirsə Abdullah əvəz eləyib. İndi elə fikir verirəm bayaqdan. Bayaqdan elə fikir verirəm. Şək, Texi'dən qəşək verir. Pas Mansur. Texi, Texi. İyi. Oy, xaroş. Əla, əla düşünülmüşdü. Əla fikirləşdirilmişdi. Amma Emin. Emin, özü. Zərbəsi yox. Nəsə bu günləri oyun alınmır. Oyun, nə, oyun nəsə alınmır. Elə bir ki, nəsə bu günləri Lökbətən komandası artıqdır. Elə bir ki, nəsə bu günləri oyundur. Oyunda artıqdır. Oy, cız elədi, əməlli başdı, cız elədi. Sinə-sinə topu saxlamışdı. Oyuncu bilmədi, yox, əlinə oyun var idi. Hakimin rakursundan, yox. Ha, orada kipsi da verdi. Yox, I'm sorry. Hə, hə, odur, odur. Kim vuracaq? Qapsa xəttədir. Zərbəsi. Yox, qapçı Cavid elə oynadı. Bravo Cavid. Bağır, sol cinahdan qəşəb ötürmə hazırə. Arxıya, Mansur. Fərid. Ülfət. Qəşək paslaşma gelir burada. Bağır. Oy, oy, oy. Bir kvadratın içində paslaşma gedirdi. Ustalıq səviyyəsinə bax oyuncuların. Həqiqətən də 180 səviyyədə ustalıq səviyyəsi. Bağır. Elvin. Uzun bir ötürmə Abdullayev topu saxladı. Qəşəti saxladı. Qəşə hərəkətlər özü. Abdullayev. Yox. Kün zərbəsindən Abdullayev başlayacaq.
Oy oy oy, yaman boşluk yatmışlar ve Mehmet Osamir qolların birin əvəzin çıxdı. Əvəzin çıxdı. Hesabdakı fərqi azaltdı biraz. 6-3 olur hesab. 6-3. 3 top fərqi var. 3 top fərqi var. Amma ki Əhmədi komandasının üstünlüyü hələ də aşkardır. Anası aşkardır. 3 top. Abdullayevin zərbəsi. Gedəyik. Haris. Elvin. Elvin özü irəliyir. Yox. Out olacaq. Abdullayev. Bağır yaxşı oynadı burada Bağır. Nasur. Bağır. Nasur zərbəsi. Fərid. Oy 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 oy, az qala az qala gol. Qala gol. Kimdən oldu hiç bilmədim. Kimdən oldu ki gol? Deyəsən Mansurdan oldu. Mansur gol vardı. Yusufda gol mu oldu? Deyəsən Mansur gol vardı. Bilmədim. Afta gol oydu. Mansur vardı. Tam tutmadım. Kim vardı golu? Nasıl ki hesab 7-3 oldu. Komandanın üstünlüyü, Əhmədi komandasının üstünlüyü. 4 top. Tehi Babayev. Abdullayev. İyi Məmmədov. Oy xoruş. Qəşəb bir gol. Məmmədovdan gəldi. Bravo Məmmədov. İkinci golu vur bu oyunda. İkinci golunu vurur. Və tələsir komandalı hükmətən komandası əlbəttir ki tələsəcək. Komanda vurmalıdır, qol vurmalıdır. Xalq qazanmaq üçün gərək qol vursun. Boş-boş yatmaq olmaz müdafiədə. Qəsəbdəki fərq də çoxdur. Fəridin zərbəsi az qala, az qala. 8-ci top girəcəkdir. Yaxşı tutardılar. Abdullayev. Yox, Cavid yerindədir. Cavid yerindədir. Sabit. Azər. Taban pası keçmədi. Uzun bir ötürmə burada yox. Topa Abdullayev çatmadı. Bağır. Kümə, kümə belə bir pas. Antik var bir pas. Aris. Şey uzun ötürmə. Yox. Azər. Rüfət. Təşkil Əmin. Oy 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 oy. Ay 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 ay. Oy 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 oy. Biraz sakit, biraz sakit olmaq lazımdır. Bəli, bu qədər zərbələrdən sonra, yəni bu qədər zərbələr top qapıya girmədi. Top qapıya girmədi. Rüfət. Elvin. Göylərə. Olan şeydir Elvin. Fikirləmə, biraz məşq eləyəsən, görər. Futbolda 5-7 dolar. Azər. Rahat çıxdılar. Qəşədə bir pas. Elvin oxudu. Elvin oxudu. Elvin oxudu bu. Taktikanı bu pası oxudu və klip də çəkdirdi bu. Epsoda. Həm oxudu, həm klip çəkdirdi. Aris. Uzun ötürmək kimi. Qeydə ötürmək idi.
Oyunu bitmeye təxminən haradasa bir deyək 6 dəqiqə vaxt qalıb. 6 dəqiqə vaxt qalıb. Bağır. Sol cinahdadır. Özü də irəliyir yavaş-yavaş. Texiyə verdi. Texiyə qəşə taban. Skoy. Bağır. Eh. Elvin. Emin'in oynuyor. Emin. Abdullayev. Abdullayev özü gidecek. Abdullayev. Ariz. Ariz zərbə mövqeyinə çıxmaq istəyir. Oy, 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 az qalari kaçırdı. Olacaq öz qapısına. İyi. Abdullayev yox. Texi Babayev. Sağcına ha Azər qoşdular. Azər mərkəzə oynuyor. Bağırına burada Ülfət. Hələ yavaş-yavaş çoxalırlar. Rəqibin meydan tərəfində. Rəqib səsində belə deyək. Zərbəsi gol. Fəyalsa və bu gün nə demək olar? Nə qapıya getsə elə qapıda oldu. Bağırın qolu. Və bağır bu günləri güppa-güppdu. Maşallah güppa-güpp gəlir qollar. 8-4 hesab məncə. 8-4'dü. Bayaqlar düzdü dedim. Apokalips Leon oyunu demedim ki oyunun son artırma dəqiqələr gelirdi. 5-3 komanda önündeydi. Dedim ki bundan da Leon qələbə qazanaraq birinci oldu bizə liqada. Qoşum 1 dəqiqə ərzində 1 dəqiqədəcə 2 dəqiqə ərzində 3 gol vurdu. 3 gol vurdu. Apokalips komandası və qələbə qazandı. İndi bu günləri 4-9 üstündü. Əhmədə komandası vaxtından əvvəl deməyim, vaxtından əvvəl deməyim. Hələ 5 dəqiqə təxminən 4 dəqiqə vaxt qalıb. Oyun əsas vaxtına. Ülfət, Ülfət özü irəliyə gedir. Pas keçmədi Ülfət. Sol cinahdadır. Ötürməsi Nişad. Oy, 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 oy. Məmmədov. Kontrataka alınacaq, Emin. Emin. Abdullayev. Oy, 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 səhə bax, səhə. Mansur. Mansur özü irəliyir. Ronaldo sayaq hərəkətlər. Nişad. Topa çatdı, amma top çıxdı. Oy, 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 oy. Trisibia zərbəsi qapıya geçdi və top qol olsaydı, məncə Celiqanın ən gözəl qolu olacaqdı. Ən gözəl qolu olacaqdı. Ümumiyyətcə indiyənə qədər. Masur. Oy, xaroş. Qaqay kombinasiya. Texi. Arxiya. Bağır. Masur. Qol. Vay asla. Daha bir qol gəldi Mansurdan. Daha bir qol Mansur. Bugün nəsə səhvləməsə Mansur 3-cü qoldu. Hat-trick eləyib ki. 9-4. 9-4 çox inamlı qələbə. Çox inamlı qələbədir. Əhmədi Kamalsın qələbəsi. İnanmıram ki 5 qol vuralar. 5 qol vura Lökbədən komandası. 9-4 hesabın adı ilə bu. Bəlkə də artacaq hələ. Hesab bilmək olmaz. Texi. İyi. Emin. Emin özü irəliyir. Cavit yerində. Bağır. Taban su qoyub yeri. Bəs burada sola. Ülfət. Oy, ay, ay. Abdullayev. Mərkəzə Məmmədov. Zərbə salınmadı. Kontrada qədər 3-2-yə deyirlər. Emin. Babayev. Oy, ay, ay. Avtagol belə, avtagol. Avtagoldu. Ervindən avtagol. Ervindən avtagol.
olan şeyleri ben fikirlemem. Her şey baş verir. Her tür gol bıraktı bugünler Elvin. Kalmıştı bir hafta gol ondaki öz kapsıda saldı. Fikirlemem futbolu. Bir gün yaxşı yanarsan, bir gün pis yanarsan, bir gün öz kapıda çok gol bırakarsan, bir gün özü öz kapıda vurarsan. Futbola her şey baş verir. Her sonu ki hayatta kədər hissi yaşamayasan Elvin Bey. Futboldan onsuz da geçmişik. Azərbaycan yığması bizə çox kədər hissləri yaşadır onsuz da. Yaxınlarda da görmüşəm ki Azərbaycan yığması yenə yığmalı ki həmin o yığmalı ki həm Liechtenstein'e iç Liechtenstein iş qələbəsini Azərbaycan yığması üstündə üzərində qazanıb bağı burada qovula bilər. Bəli. Liechtenstein yığması bildiyiniz kimi Zabratdan da balaca bir yerdir. Bəli, Zabratdan da balaca bir yerdir. Həmin o Liechtenstein komandası iyi Azərbaycan yığması üzərində ilk qələbəsini qazanıb həm böyüklər komandası 98-ci ildə həm də gənclər komandası 20 ildən sonra da gənclər komandası da Liechtenstein komandası Azərbaycan yığması üzərində ilk qələbəsini qazanıb. İlk qələbəsi sərəncə tarixində ilk qələbəsini həm gənclər komandası həm böyüklər komandası ilk dəfə Azərbaycan üzərində qazanıb. 2 dəfə yəni dubl eləyiblər. Liechtenstein kimi bir komanda. Yığma. Bəli, oyun da bitti, oyun da bitti. Təbrik edirik Əhməd komandasını bu qələbə ilə. Çox əl oyun oldu, çox əl oyun oldu. Əhməd komandası bu qələbəyə layiq idi. Çox qəşəng oyun sərgilədilər. Əlbəttə o ustalıq səviyyəsi çox yüksəkdi Əhməd komandasının da. Əla, təbriklər. Təbriklər. Yeni tərəfdim Zabidi. Bəli. Bəli, Zabidi. Cavid tərifə layiqdir, bəli. Cavid, maladis. Maladis Cavid. Cavid, maladis. Hara qaçsın Cavid? Nəyisə, hara qaçsın? Təbrik edirik sizi, təbrik edirik. Qələbədə sən böyük payın var. Böyük payın var. 10 matda qoy cimə çıx gedir. Bəli, bu da Şərəf. Arda basıqa çıxartdı Şərəf. Tabi yaxşı sənsən. Bəli, Şərəf müəllim. Həqiqətən çox sevindim. Bəli, sevindim komanda ki. Onun da uduzması var. Əlbəttə ki. Bir Əhmədi komandası. Aha, bir balaca nə? İ. Ö. Ü. Ü. Bəli, Sastavit. Ha? Bəli, hamısını cəmişəm. Bütün fanatları cəmişəm, bütün hamını cəmişəm. Bəli, bu abi elə, bu abi. Like və abunə olun, paylaşın uğurlarımıza.